İndi iki şeir oxuyacağım. Bu şeirləri mən Sovet hakimiyyət illərində yazmışam, arxivimdə saxlamışam. O zaman Sovet dönemində bu şeirləri çap etdirmək mümkün değildi. İndi mən arxivimdən çıxarıb bu şeirləri çap etmişəm. Birinci şeirin adı Nağıl Həyat. Anam olsam belə, ay ana, xeyli, səndən gileyliyəm, səndən gileyli. Sən duymaq, düşünmək öyrətdin mənə, duyub düşünməkdən azad olaydın. Danışmaq öyrətdin sən öz körpənə, nə olar mən anadan lal doğulaydım. Dilini bir ilə öyrəndim, nahaq, öz dilim özümə kəsilib yağı. Bütün ömrüm boyu çalışdım, ancaq öyrənə bilmədim danışmamağı. Başıma bəladır mənim öz dilim, dənizəm, üzümə durub sahilim. Yerimək öyrətdin tutub əlimdən, dolaşdım aranı, dolaşdım dağı. Balana yerimək öyrədincə sən, gərək öyrədəydin yıxılmamağı. Fikirlər yığılır beynimdə qat-qat, cavablar qorxulu, suallar yasak. Həyatı qanana ögeydir həyat, onu qanmayana doğmadır ancaq. Məni incidirlər bəzən qəsd ilə, ertəsi hər şeyi unuduram mən. Girəvə düşəndə zalimə belə, zülm edib kam almaq gəlmir əlimdən. Ana, quduzlaşır həyat ilbə-il, dalayır puç olan ümidlərimi. Niyə isti deyil, mehriban deyil bu amansız həyat qucağın kimi? Hardasan ay ana, bir gəl, mən yenə bəlalı başımı qoyum dizinə. Mənə nağıl danış, dayansın anlar. Görüm nağıldakı o qəhrəmanlar cüt başlı divləri nətəhər yıxır, nətəhər gizlənib tilsimdən çıxır. Bir danış, bir danış, hardadır görüm səadət? Bizim yurdumuza o niyə gəlməz? Danış, danış görüm Məlik Məhəmməd zülmətdən işığa necə çıxdı bəz? Danışma ay ana, danışma kiri, beynimə batmıyor bu əfsanələr. Devlər görmüşəm ki, nağıl devləri onların yanında toyuğa bənzər. Nadanlar görmüşəm, öz yolundakı dikə eniş deyir, düzə dik deyir. Tülkülər görmüşəm, öz qolundakı dəmir zəncirlərə bilərzik deyir. Atasını söyən ya da baş əyən rəhbərlər görmüşəm, qəddar, amansız. Tikana gül deyən, gülə kol deyən qarılar görmüşəm, dinsiz, imansız. Quldurlar görmüşəm, özgə yer deyil, yurdunu talayıb asudə yatmış. Tacirlər görmüşəm, simuzər deyil, malades sözünə vətəni satmış. Dünyanı biləndən, duyandan bəri mənim gözlərimdən düşüb həyat da. Nağılda gördüyüm qorxunç şeyləri həyatda görmüşəm, anam.